Mən ötən gün Azərbaycanın Xarici İşlər Naziri ilə danışdım. Laçın yolu 9 noyabr 2020-ci ildə 3 ölkə tərəfindən əldə olunan razılaşmaya əsasən humanitar yardım və yük maşınlarının keçidi üçün açıq olmalıdır. Ayrıca olaraq razılığa gəlinib ki, hərbi yüklərin daşınması həyata keçirilməyəcək. Lakin rəsmi Moskvaya Ermənistan tərəfinin Laçın yolu ilə mina daşınmasına dair məlumatlar verilib və bu məlumatlar hazırda araşdırılır. Üçtərəfli bəyanatlara əsasən, Laçın yolu hər iki istiqamətdə nəqliyyat vasitələrinin keçidi üçün sərbəst olmalıdır. Təbii ki, orada ayrıca qeyd olunub ki, bu marşrutla heç bir hərbi yük göndərilməməlidir. Azərbaycanlılar məlumat veriblər ki, Ermənistan tərəfi bu yol vasitəsilə minalar daşıyıb və daha sonra onlardan üçtərəfli bəyanatlara zidd olaraq Azərbaycan mövqelərinə yaxın ərazilərin minalanması üçün istifadə edilib. Hazırda hərbçilərimiz bu məlumatları araşdırır.